bir canlının ruhu olduğu kimi güllərin də insana öz təsir gücü var. Hər bir bürcün həyatına, məntiqinə, ailəsinə, sevgisinə təsir edəcək çiçəklər var. Gəlin görək sizin bürcünüzün gülü hansıdır. Qoçlar, bağ ətir şahı, geran, begonya, nar, azalya, bənövşə rəngli çiçək açan. Bu güllər sizə düzgün qərar verməyə, işinizdə və evdə sülhü, əmin-amanlığı qorumağa kömək edəcək. Azalya evinizin gözəlliyini qoruyacaq. Buğalar, ev bənövşəsi, gloksiniya, siklomen, bu güllər evinizə müsbət enerji gətirəcək. Əkizlər, asparagus, ayı döşəyi, qırmızı çiçəkli qıcı, palma, sarmaşıq, tradiskansiya. Bu güllər evinizin mehribanlığını qoruyacaq, həmçinin asparagus evinizi xəstəlikdən, tradisiya sevinci, palma enerjini, sarmaşıq isə əsəbdən qoruyacaq. Xərçənglər, küpə çiçəyi, fuksiya, dipçək aloyesi, həyat aloyesi, agava, begonya. Bu güllər evinizin fiziki və psixi sağlamlığını, evin aurasının xoş olmasını qoruyacaq. Bundan başqa, agava sakitləşdirici təsir edir. Begonya kommersiyada talantın artmasına kömək edir. Aloya sağlamlığınızı qoruyacaq. Şirlər, bağ ətir şahı, geran, kala, hibiskus, kök rəngli çiçək açan, balzamin, kamelya, bu güllər sevgini, xoşbəxtliyi qoruyur. Kala ailədə sülhü, hibiskus aqressiyanı aradan qaldırır. Qızlar, akkuba, toz ağacı, monstera, kala kimi açır, asparagus, qırmızı açan astra, drasena, həmişə yaşıl uzun yarpaqlı cənub bitkisidir. Bu güllər intellekti artırır, sağlamlığı qoruyur, drasena evə sevinç gətirir və ağır qüvvələrdən uzaqlaşdırır. Tərəzi, ağ rəngli açan hind azaliyası, çəhrayı açan dekabrist, rəngli açan yapon bibəri, xırda açan xrizantema, çəhrayı və mavi açan qortenziya. Bu güllər sizə biznesdə kömək edib məntiqi dərinləşdirəcək. Qortenziya evin qüvvələrini təmizləyir. Xrizantema isə möhkəmliyi qoruyur. Əqrəblər, yumru kaktus, ağ çiçək açan oleandr, drasena. Bu güllər əqrəb bürcünün intuisiyasını gücləndirir, drasena güclü olmağa kömək edir, oleandr sevgi gücünü qoruyur. Oxatanlar, limon, bonsai və fikus. Limon əhval-ruhiyyəni qaldırır və aktivliyi qoruyur. Bonsai müdrüklüyü, fikus ağır qüvvələri dəf edir və əsəb sistemini möhkəmləndirir. Oğlaqlar, yukka, fikus, drasena, pul ağacı. Yukka özünə güvəni artırır, drasena sevgini qoruyur. Fikus isə sizi gözyaşından uzaqlaşdıracaq. Dolçalar, maranta, moloçay, bu güllər evdə orijinal ideyanı, ağıllı fikirləri qoruyur. Evin atmosferini təmizləyir, sağlamlığı bərpa edir, moloçay evə sevinç gətirir. Və sonunda balıqlar, magnolia, liliya, orxideya, çəhrayı açan ətirli ətirşah. Bu güllər balıqların evini sevincinin xoşbəxtliyini qoruyacaq, magnolia məntiqi artırır, ətirşah isə gözəlliyi qoruyur. Videomuzu bəyəndinizsə, kanalımıza abunə olmağı unutmayın. Abunə olarkən kənardakı zəng işarəsini də tıklayın ki, yeni video yüklədikdə xəbəriniz olsun. Hər zaman sağlıqla qalın.